Təbii ki, demək olar ki, bel yırtıqları hansı halda əməliyyat olunmalıdır. Hə. Ümumiyyətlə bu sizin verdiyiniz sual, demək olar ki, bizim izləyicilərin hamısını maraqlandıran, maraqlandıran bir suallardan biridir. Bel yırtığı hansı halda əməliyyat olunur? Bütün bel yırtıqları əməliyyat olunmalıdır mı? Təbii ki, bu belə düşünərsə bir yanlışlığa yol vermiş olardı. Bel yırtığı o halda əməliyyat olunur ki, birinci insanda ağrıların səbəbi bel yırtığıdımı bunu aydınlaşdırmaq lazımdır e, və bundan sonra müalicə taktikası tətbiq olmalıdır. Tutaq ki, e, diaqnozumuz qoyulub bel yırtığı. Bu əməliyyat olunmalıdır mı? Bel yırtığı qeyd etdim ki, o halda əməliyyat olunur ki, xəstənin ağrılarını hər hansı bir ağrı kəssi vasitə ilə keçirmək mümkün olmadıqda e, məcburən tezləşmiş şəkildə bir cərrahi əməliyyat tətbiq oluna bilər. E, digər hallardan xəstədə çanaq pozğunluqları, hərəkət məhdudiyyətləri, yəni ciddi nevroloji itki varsa, belə olan hallarda da bel yırtığının təcili əməliyyat olması vacibdir. Digər hallarda isə xəstədə yüngül ağrılardır. E, xırda e, yüngül bir ağrı kəssi atmaqla ağrılar azalırsa və ya keçirsə, belə olan hallarda bel yırtığının cərrahi əməliyyatına tələsmək lazım deyil. deyil. Belə olan hallarda ə bel yırtığı hallarında ən azı bir 2-3 ay ərzində bir konservativ müalicə tətbiq edilməlidir. Əgər bunlar effekt vermisə, xəstənin ə, bu ağrılarının müddəti artırsa, 3 ay, 2 ay keçirsə, belə olan hallarda təkrarlanan əməliyyat aparılmalı, aparılmaması düşünülməlidir. Bəs alternativ vasitə kimi biz deyirik ki, konservativ müalicə olunmalıdır. Hansı konservativ müalicə? Təbii ki, bilavasitə onu da qeyd etdim ki, tamaşaçılar da tamaşaçılar üçün də aydın olsun. Bir avaşda həmen falan dərmanı atım, bel yırtığım əriyəcək, yox olacaq. Belə bir tip e, dərman hələ ki çox təsirli qaydama məlum deyil. Bel yırtıqları zamanı e, konservativ müalicə dedikdə, burada biz qeyd etdiyim kimi e, müəyyən zaman udmağa, yəni xəstənin ağrısız ə ağrısını aradan qaldırmağa yönəlmiş bir tədbirlər nəzərdə tutulur. Zaman udmaqla ə, biz ə, zaman keçirməklə, ə, ə, əməliyyatı bir qədər uzatmaqla biz xəstədə ə, bir növ ə, yırtığın ə, öz, öz özünə sorulmasına bir ə, belə deyək də ə, öz-özünə sorulmasına lazım olan vaxtı əldə etmiş oluruq. Qeyd etdim ki, bu yırtıqlar bəzən öz-özünə sorula bilər və aradan qal olur. Bəli, məsələn bir xəstə bir MRT müayinəsindən keçir və bunda böyük bir yırtıq aşkar olunub və hətta bu xəstələr heç bir müalicə almır, eləmir və 3 ay sonra təkrar bir MRT edirik. MRT-də yırtığın tamamilə sorulduğunu, yox olduğunu görmüş oluruq. Amma bu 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 fillər usulları tətbiq edir. Təsbeyənə təbii var. ki bundan istifadə edirlər. Bəli, bundan bir növ istifadə edilmiş olur. Lakin olağan da əhəmiyyətitməmək lazımdır. Belə olan hallarda bir növ xəstənin yüngül ağrılarının ağırlığını aradan qaldırması üçün təbii ki alternativ tip dediyimiz konservativ təyinatlar həyata keçirilə bilər. Ə, amma bu da bizim izləyiciləri çaşdırmamalıdır. Çə, bütün yirtıqlar sorulur və hə, hə, mütləq oturub gözləyirəm bu yirtıq aradan qalxacaq. Belə yanaşmada yanlışdır. Biz Qeyd etdiyim kimi, əgər xəstədə artıq nevroloji itki varsa, ayağında zəiflik, çeymə varsa və yaxud onun arısını hər hansı bir vasitə ilə aradan qaldırma mümkün deyilsə, yəni hətta bəzən xəstələrə narkotik analgetiklər də vurulur, ağrısı kəsmir. Belə olan hallarda bu gözləməyin hər hansı mənası qalmır. Belə olan hallarda cərrahi əməliyyat nə qədər tez olunarsa xəstə bir o qədər sağlam həyatına tez bərpə etmiş olur.